Seheriniz bir başka seherle açılsın. Bol musiki. Ah İstanbul, İstanbul olalım. Ve tatlı yemekler. Hafta sonu istirahatinize bizimle başlayın. Ruhumuz dincelecek. Bir akşam takside düşün. Space'de. Ayın önünde yıldız, yaylalar, yaylalar. Sponsor by Niyam Salami Restoranı. Senedin bir demir, sen gittin tek kaldın bir liman bir demir, sen gittin tek kaldın bir liman bir demir. O günden göy sular nağmeler okudu, o günden yüreğim limanda uyudu, o günden yüreğim limanda uyudu. Limanlar ayrısalar yol gözleyen gözlerim, limanlar kavuşturar yol gözleyen sevgileri. Bir seher belki sen limana dönersen, gözlerim bir liman bir demir, gözlere yolunu bir liman bir demir. Vuruldu gözüm o kara gözlerine, aldandım inan o şirin sözlerine. Çoktandı gülüm gözlerine, canlar alı gülüm baktım ayağım gecelerin gözüne. Ardasan saadet üzülmeli heslen, yüreğim doğru.
senden uzun geceler ağlamışam. Saf eşkimizi koruyup saklamışam. Bir özge yarın biri gel gel dese de dünyada ona sene bel bağlamışam. Hardasan saadet üzülmeni hasret. Yüreğim dolu mehabbet, mehabbet, mehabbet. Ya nesim ya kısmet. Hardasan saadet üzülmeni hasret. Yüreğim dolu mehabbet, mehabbet, mehabbet. Ya nesim ya kısmet. Bir başka seher izlersiniz. Doğrudan da bugün bir başka seher oldu. Hakikaten de sabahınız hayır olsun. Sabahınız hoş geldiniz. Bugün üzüldüm bir başka seherde bari. Bugün tebrik ederim bir eşiniz uğurlu olsun inşallah. Bugün bir başka seherin konakları bizim çok sevdiğimiz insanlardır. Elbette resmi Ukan Emektar artisti çok sevdiğimiz Cavaşim Emmedim. Hoş gelmişsiniz. Sağ olun. Ve bizim elbette ki salamın ben buradadır. Her hafta olduğu kimi ve elece de Sahib Bey İbrahimov. Hoş gelmişsiniz. Çok sağ olun. Sefalar getirmişsiniz. Bugün düşünürüm ki maraqlı ifalar olacak. Elbette ki. Seçilmiş nəğmələr olacak. Çünkü evvela salamlayıram tamaşaçıları. Sabahınız xeyir deyirəm. Sabahı necə açaq? Yani əməkdar artist bir söz var. Düz. Bəli. Sadəcə olaraq mən onu öz sənətçi dostlarımdan tamaşaçıların bilmədiyi tərəf elə bir şeylər var ki, yəni onların bilmədiyi bir şeylər var. Həmişə bir işin səhnə arxası bir şeyləri olur. Misal üçün, mən lap söz verə bilərəm hər kəsə, çəkməçi ola bilər misal üçün. Ona sənətinə sual verə bilərsən ki, hansı əməyinə görə sən ad istəyə bilərsən, nəsə şərəf istəyə bilərsən, nəyə görə o işini göstərər. Mən filan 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 şeylər eləmişəm, filan eləmişəm, belə eləmişəm. Bizim sənətçilər də, bizim sənətkarlar da, yəni yeri gələndə Sahib müəllim də bilir. Çünki dövlət tədbirlərində də dəfələrlə, dəfələrlə üz-üzə gəlmişik. Yəni o deyil ki, avtomat götürüb biz dalaşa da bilərik, gedə bilərik səngərə. Amma bizim yerimizdə olan ki, o qazilər qarşısında baş əyirəm, əskərlər qarşısında baş əyirik. Onlar ki, var, biz də öz işimizdir. Hərə öz sahəsindir. Aycan. Bax, mən demək istəyirəm ki, əməkdar artist, əmək, yəni əmək. Bəli. Orada əmək sözü var, düz deyilmi? Bəli. Yəni, əsasən hansı o əməklərdir ki? Bəs, Aycan, o sözdə miydi, mahnının ağırlığında deyə bilək, bəstəkara ola bilər. Və sən, misal üçün, mən özüm, üzr istəyirəm sizdən, üzr istəyirəm tamaşaçılardan, mən bir əmək verməmişəm. Başqa tərəfdən insanlarla əmək vermişəm. Amma öz müğənni sahəmdə mən bir tamaşaçılarla üz-üzə gəlməmişəm səhnələrdə. Başa düşdünüz. Mən onu verəndən sonra tamaşaçılarla üz-üzə... Mən tamaşaçılarla üz-üzə gəlirəm. Yəni, üzr istəyirəm. Hər axşam demək olar. O başqa sistemdir. Amma o əmək ki var, repertuar seçimi, insanlar qarşısında yemək yemədən, İçmək içmədən hər kəs səni dinləməyə, hər kəs səni sevib alqış etməyə gəlir. Mən istəyirəm ki, bax, misal üçün, böyük olaraq, Cavanşir müəllim bizim əzizimizdir, dəfələrlə də üz-üzə gəlir. Böyük olaraq da hər kəsə bizim borcumuzdur, ümumiyyətcə, hər kəsə böyüyə də, kiçiyə də hörmət eləmək. Mən də onlardan biriyəm yəni. Örnək götürmüşəm sizdən, nəyi, ilk dəfə deyəcəm bunu. Aha, ilk dəfə, bir başqa səhərdə ilk dəfə Niyam Salami'yi təqdim edəcək.
İlk dəfə demək, siz bilirsiniz ki, hər kəs qiymi çox sevir, mən də qiymi çox sevirəm. Demək, Cavanşir müəllimlə bir məclisdə üz-üzə gəldi. İlk dəfə məxmər eşqinə məni Cavanşir müəllim salıb. Məxmər pəncə əynində var idi, tünd rus demişkə, bardov rəngində. Çox xoşuma gəldi. İlk məxmər, yəni məxmər eşqini mən sevirdim, amma məxmər eşqini Cavanşir müəllimə öyrətdim. Misal üçün, mən üçün bu dəyərdi. Çox sağ. Çünki, açığını deyim. Zövqünüz var, ona görə. Yox, açığını deyim. Mən sizdən bunu götürmüşəm. Tamaşaçı üçün əməkdar artist mahnının, yenə deyim, dəyərini izah eləməlidir. Sözünü, ya ağırlığını, ya gənc nəsilə keçən elə bir mahnı seçməlidir ki, ya repertuarında. Yəni, bunlara biraz istəyərdim, bunlar haqqında danışaq. Niyam, çox sağ ol. Təşəkkür edirəm hər bir şeyə görə, diqqətinə görə. O məxmər pəncək... Çünki hamımız bunun içindəyik, ona görə. Məxmər pəncək, o çox öncə illərin... Demək, düz demişsiniz. Həmin pəncək indi də qalır. Mən də onu hərdən bir geyirəm. Mən qış sezonunda geyinirəm. Ancaq bir məsələ var ki, mən bura Niyamı tərifləməyə gəlməmişəm. Mənim onun sənətinə, onun sözünü deməyinə, onun... Bilirsiniz, pərdə arxası danışmır, birbaşa açıq danışır. Necə ki, biz açıq nəfəs ala bilirik, maskayla nəfəs alanda bəzi adamdan darxır ürəyin. Amma açıq nəfəs almağın, indi havanın qədrini bilmişik, oksigenin qədrini bilmişik ki, hava nə deməkdir, su nə deməkdir, ölüm var qarşıda, çörək nə deməkdir. İnsan havasız qalanda dünyasını dəyişir, onu bilməliyik, başa düşürük. Onu pandemiya qədər başa düşmürdük. Elə bildik ki, elə hava mütləq gəlməli də biz nəfəs almalıyıq. Xeyr, o nəfəsi kəsə bilən ilahi qüvvə də var. Bu belə. Ondan başqa mənim Türkiyədən qonağım gələndə, mən də onu indi deyirəm, deməmişdim. İlk dəfə? İlk dəfə deyirəm. Mənim Türkiyədən qonağım gələndə, mən özüm də ifaçıyam, mən də Türk mahnılarını oxuyuram. Amma Niyamın ifası ilə Türkün ifasını seçə bilmədilər bunlar. Mən də ondan ləzzət aldım. Bilsiniz nəyə görə? Mənə Türkiyədə elə bir müğənni göstərin ki, o bizim müğənnilərdən seçə bilməsin onu. Bizim kimi oxuya bilmirlər axı. Öz mahnılarını gözəl oxuyurlar. Onlar heç çox Rus mahnıları, başqa ölkələrin mahnıları, Hint mahnıları zadır, xoş ancaq öz mahnılarını sevirlər. Mənə Türkü Türk kimi təqdim edirsənsə, yanımda da Türk qonağım oturub. Mən ondan fəxr duya bilirəm özü yüksək səviyyədə. Məndən soruşur ki, bu kişi kim? Türk mü? Deyirəm, yox, Azəri. Əfəndim, ola bilməz. Deyirəm, ola bilər, niyə ola bilmir? Baxın, ona görə də yox. Mən onu deməliydim. Haçansa deyilməliydi bu söz. Ona görə də orada obraz da var. Orada ifaçılıq, orada görünməyən tərəflər var. Orada yaşayış var ki, o yaşayışı o bizdən çox yaşayır. O çox yaşamalıdır ki, o musiqinin içərisində. O 100% yaşamalıdır ki, mənə 50% təsir eləyə bilsin. Oxumaq böyük elmdir. Böyük elmdir. Oxumaqdan böyük elm yoxdur. Bilirsiniz nəyə görə? Leyli Məcnun dünyada məşhur bir operadır, səhnədir. Görün, Leyli Məcnun musiqisiz olsaydı, onu necə təsəvvür eləyə bilərdim? Çünki belə sevgi hər yerdə olacaq. Düzdür mü? Hər yerdə də var, ondan da başqası. İndi, bəzi hallarda deyirlər ki, gənclərin zövqü dəyişib. Bəli, razıyam. Gənclər toyuna, məsəl üçün, dəvət eləyirlər, tutan ki, hər hansı bir qadın müğənnisin, hər hansı bir kişi müğənnisin. Onlar gənc ikən gedirlər, otururlar maşında, dənizə seyr eləyirlər, yayda. Radyonu açır, tutalım hansısa bir kanal, orada görür ki, sahib oxuyur, orada görür Niyamətini, orada görür Röyə oxuyur, orada görür filan kəs oxuyur. Onlar o musiqin altında söhbət eləyirlər. Toy vaxtı gələndə o günü, o sahadı, o dəqiqəni xatırlamaq üçün deyir ki, filan kəsi çağıraq da gəlsin, yarım saat oxusun toyumuzda. O mahnın, öz də mahnın da sifariş verir ki, bu mahnı olsun o gənclər. Nəyə görə onun sirrini onlar bilir. Ona görə ki, onlar dururlar rəqs eləyəndə,
O dəniz qırağındakı oturublar maşında, bir-birlərinin ürəklərini açıblar, danışıblar. Həmin o tarix gəlir olan gözünün qabağına. Deyir, eləsi var Rus dilində deyir, pomniş, eləsi deyir ki, yadıva düşdü bu mahnı, oturmuşdur. Budur musiqi. Niyan danışında fikirləsən ki, görəm bu nətər oxuyacaq, bunun səsi xırıldıydı. Amma oxuyanda o səs başqa bir planetdə qalır. Bu səs gəlirsən, sahibin olur. Allah sizi var. Ona görə də, ona görə də, sahib müəllim də, mən də Niyamın verilişini eşitdik. Gələndə soruşur ki, kimin verilişidir, necədir? Bilirsiniz, elə verilişlər var ki, orada məhkəmə qurulur. Üzr istəyirəm, nəyə görə mən bu əmək sözünü dedim? Bəzən tamaşaçıya, başqa insanlara da çatır ki, üzr istəyirəm kəlməmə görə. Nə var ki, belə bir söz var? Nə var ki, mikrofon götürüb oxumağa? Elə deyil. Bəli. Flaşkartla oxuyanlar da var. Hər şey var. Üzr istəyirəm, hər şey görə-görə gəlirik. Biz də olmuşuq, biz də səhvlər eləmişik. Amma bizim böyüklüyümüz ondan irəli gəlir ki, mən özümdən böyük sənətçilərə, sənətkarlara baxıb, sənin borcundur birinci onlardan öyrənmək. İkinci də öyrəndiyi şey düzünü paylaşmalısan. Deyir, həyat paylaşdıqca gözəldir. O dursan elə filan kəsə pul verəsən, elə deyil. Qapı döy, salam ver. Ələykə salam dinən, necə söz dinən. Böyüyə yol ver. Bir yudum, bir stakan çayı mən gətirib oradan süzüb, dənizə də deyə bilərdim, deyir. Mənim çay süzüb şəxsiyyət üçün, insana mən şəxsiyyət kimi baxıram. Çünki hər insan mənim qabağımda fəhlə sözü də yoxdur. Çünki onu özümüz yaratmışıq. Allah heç kimi fəhlə yaratmayıb. Ona görə də insanlar bir-birinə dəyər verməlidir. Bax, pedaqoq dedi bizim sənətçimiz, sənətkarımız. Bəli, pedaqoq. Yəni, baxın, o gün elə bir söz işlətmişdim Sabir bəy verilişdə ki, su söhbəti var, deyir, haralısan, Azərbaycanın hansı bölgəsindənsən, orada rəng var, su söhbəti var. Misal üçün, Qarabağ adı gələndə bizə nə gəlirdi? Şuşa, Muğam, yəni məktəb, nə bilim, hava, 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 su, orada elə bir var dövlət var ki, yəni oradan doğan səslər doğal səslər idi. 30 il biz ona elə bir ki, tam arzı qalandan sonra, 30 ildən sonra gənc insanlara bizim borcumuzdur ki, Muğamı görürsünüz, ərəb oxuyandı, Yusuf da adı, nədir onun? Samir. Bax, görürsünüz, Azərbaycanlıdır. Bax, görürsünüz, Muğamda bizim necə bir əsər yaratdılar, Muğamı gənclərə necə bir təqdimat elədilər mahnı olaraq. Sevimli sənətkarımız. Bax, mən istəyirəm ki, bu Təyyar müəllimdən və onun oğlu, Təyyar müəllim salam edir və onun oğlu Kənan balamızla ola bir vəhdət Allah saxlasın. Nəsiminin yubiley ərəfələrində gözəl bir konsert hazırlamışlar. Niyan bəy, ilk öncə mən sizi salamlayıram. Dəruz bəy, sizi salamlayıram və dəyərli musiqi dostlarımızı salamlayıram, bizi seyr edən tamaşaçılarımızı salamlayıram. Çox şad oldum ki, bugün mənim sənətdə də, yaşda da məndən böyük olan və həmişə bir Cavanşir müəllim bizim aləmimizin bir üzvüdür, mənim böyük qardaşım, böyük qardaş deyə müraciət etdiyim bir dəyərli sənətkarımızdır. Və sizin də bu bir başqa səhəriniz, bax bu verilişiniz də uğurlu olsun inşallah. Çox maraqlı fikirlər səhəriniz. Bir üzr istəyirik, üzr istəyirik, üzr istəyirik ki, dostumuz da bundan qaça bilmir. Yəni bu R hərfi gələndə rəhim rəhimli reklam, yəni bunlar gəlirdi adam başına. Ona görə də reklam. Qısa aramız var, bir başqa səhəriniz. Çıxaq reklama, qaydaq həmən o fikir. Bir az sonra burada canlı, gözəl nəğmələr izləyəcəksiniz. Sabahınız xeyir olsun, bizdən ayrılmayın, bir az sonra qaydırıq. Və mən sizə Xəzərin Novxanı sahilində yerləşən Bay Niyam Salami restoranı haqqında danışmaq istəyirəm. Oranın çox fərqli təamları var, gözəl yeməkləri var, hansı ki siz heç bir yerdə o təamları yiyə bilmərsiniz. Niyam Salaminin xüsusi resepti ilə hazırlanan yeməklərdir. Və eyni zamanda hər axşam orada Azərbaycan estradasının ən sevilən artistləri ilə bərabər xüsusi bir gecə hazırlayırıq. Hər gün şov var və siz də öz ailənizlə, sevdiklərinizlə, özəl günlərinizi gəlin bizimlə bərabər Bay Niyam Salamidə qeyd edin. Sponsor Bay Niyam Salami Restoranı.
səhərimiz bir başqa açılacaq. Çünki burada studiyamızda çox maraqlı və çox sevdiyimiz insanlar var. Və bugün Niyam bizim üçün nə hazırlayacaq bunları bir az sonra biləcəyik. Yox, dayan, qoy mən deyim ki, önəm daşıyır. Çünki qoy qardaşlar da bilsin. Baxın, fakt olaraq deyirəm, gətirib yığıblar. Burada var nar. Nar var, nə bilim, burada var qoz, nə var, nə var. Burada var feyxo. Amma yəni hazırladığım bir şey olacaq, əlimə nə gəldi yəni. Ondan bir şey hazırlayacağım, ekskluziv. Elə sizin özəlliyiniz, gözəlliyiniz onda. Və onu məcburam. Həm hazırlayacaqsınız, həm də Cavanşir müəllim. Cavanşir müəllim olan yerdə mənim danışmağa biraz... Düzgün deyil. Cavanşir müəllim, Cavanşir müəllim danışsın, biraz... Əvvəla sahib, mən indi... Üzr istəyirəm Cavanşir müəllim. Niyan bəy haqqında deməyiz. Bəla dediniz o xırıltılı səs. O... Gözəl, xripli səs. Bəli, ona... Ona metalik səs deyirlər. Dünyada elə səslər çox nadir səsdir. Allahsı var o, o xripli səs, o, o, o pesoxlu səs deyirlər. Görürsünüz, Niyamın səsidir, Röyanın səsidir. Nə gözəl, insana bir xoş gəlir, adama xoş gəlir. Təşəkkür ederim. Həlbəsizdə tenor olanlara daha doğma xoş gəlir. O qumlu səs deyirlər ona. O xripin içində bir gözəllik var. Gəlin bu məqamda görün, elə oxuya biləcək. O gözəl səsi dinləyək. Akşam taksiden düşüp payıza bilmedik araya hayana gider bir akşam taksiden düşüp payıza bilmedik araya hayana akşamı yine hezin hezin titredi yüreği bahar hasretiyle payız akşamı yine hezin hezin titredi çok sağ ol. Ha, ha, ha. Yağışın elinden kaçır. Yağışın elinden kaçıp bir günce dayandık üzümüz denize sarı yine kapılmadı payız gelince o öten günlerin bitmiş açarı yine tapılmadı payız gelince o biten günleri bitmiş açarım bir akşam taksiden. Səhər-səhər. Bilmirəm necə oxudum, amma bağışlayın, sabah-sabah deyəni. Gözəl bir əsərdir, çox gözəl. Təşəkkür edirəm, Niyam. Bugün nə hazırlayacaqsınız? Hə, yox, onu açıqlayın. Bu şey hazırladı. Yox, bu şey yedik. Vay, vay. Bilirsən necədir, bir dəqiqə. Mən batdım, vay, vay. Bir dəqiqə, musiqi var ki, orada hər şey var. Ruhun qidası da demək istəyirsiniz. Bəli, ruhun qidası. Yəni, orada acı olmağın da yadından çıxır səhər-səhər. Zaftırq eləməyində yadından çıxır, gün orta vaxtı nahar eləməyində. Musiqi çox böyük bir qüvvədir. Musiqi sevgilidir.
bir sözle musiki sevgilidir. Sen Cavanşı Mənim, üzr istirəm. Sevəndə doğrudan üzr istirəm. Məndə bir mahnı var. Bir insana sevmirdim. Yəni biraz örgəşmişdim deyənə biraz problemlər oldu. Hatıram olsun, uşaqlar da bilir o mahnını oxudum. Ben səndə yaşadım, səninlə tapdım bu mahnını. Yəni getdim onu oxudum ki, hirsim soyudu. Bəli, bəli, bəli. Sevəndə Sevəndə. Bəli, bəli. Doğrudan mı gözəl? Sevəndə. Əgər o sevmək də hər adamda olmur da. Bəli, sevgi də hər o hissiyat. Sevgi hər adamda olmur. Bilirsən, o da Allah Taala'nın bir böyük bir nemətidir ki, əgər sən sevə bilirsənsə, sən yaşayırsan. Qaldı ki, indi bir söz deyim. Sahib İbrahimov haqqında mən danışmalıyam. Haycan. Mütləq danışmalıyam. Nəyə görə? Əvvəla həm yaxşı müğənni olasan, həm də pedaqoq olasan, bu ikisi bir yerdə çox nadir hallarda olur. Adam var ki, yaxşı pedaqoqdur, bəli. Amma toya girəndə sapsarı olur rəngi. Və yaxud da bir tədbirə gedəndə düşünür ki, hiss edirsən ki, narahatdır. Mən də çox olub, görmüşəm elə sənət yoldaşlarımı. Gəlib yaxınlaşıb, o vaxtı fleşkart zad yoxudur axı, disk zad yoxudur. Deyirdi ki, nə oxuyum? O adam da gözəl oxuyandı. Amma radioda gözəl oxuyur. İndi o tədbirdə tədbirdə bu adam məndən soruşur ki, nə oxuyum? Özü gözəl oxuyandı, çox gözəl oxuyan. Dedim, radioda nə oxumuşdun ki, səni tanıdılar, populyar oldun, özü gözəl oxumuşdun. Dedi, filan mahnı. Adını çəkmirəm. Dedim, elə onu oxu. Dedi, doğrudan, dedim, valla. Dedim, onu oxu günən elə də olacaq. Elə də oldu. Yəni, o bir pedaqoq kimi konservatoriyada dərs deyir, İnsiyyat Üniversitesində dərs deyir. Amma tədbirə gələndə, məsəl üçün 50 nəfəri, 100 nəfəri, 500 nəfəri bir yerdə görəndə artıq onun beyni pozulur. İnsan, psixologiya. Ancaq sahib İbrahimov əvvəla elə bir bölgədəndir ki, aşıqlar heç vaxt utanmırlar. Hansı bölgədən təkrar eləyək ki, Qazaxda. Qazaxda. Amma olmamışam Qazaxda. Toğuzda Qazaxda olmamışam. Hə, olmamışam. Nə bax istəsəz, gözüm üstə yeriniz var, qonağımız ola bilər. Kollektivimizlə bir yerdə başlayacağım. İkinci birisi ki, sahib İbrahimov muğamların 7-sini də gözəl bilir. 5 zər muğam deyirlər, 5 deyil, 7 dənə zər muğam var. Orada Simay Şəmsizad var, onlar ayrıca zər muğam kimi oxunmur, muğamın içərisində oxunmur. Bəli, indi sahib İbrahimovun pis oxumağa ixtiyarı yoxdur. Bəli, ixtiyarı yoxdur. Aşıq musiqisini gözəl bilir, xalq musiqisini gözəl bilir, muğamları gözəl bilir. Bu adam gecə gündüz, bir də görsən ki, niyəm, gecə zəngləşirik. Götürüb, yığıram sahib, deyirəm, qulaq as buna, deyir ki, nəyə qulaq asım, nə lazımdır eləmirsən burada. Üstündən bir üç gün, beş gün keçir, yığıram. Deyirəm, sahib, səsin düzüdür. Yəni, düzüdür, məsələ məlumdur, yəni yaxşı oxudun, canlıyır. Bir də yığıram ki, deyirəm ki, mənim qardaşım... Amma tənqidləri deyir, ha. Deyirəm ki, mənim qardaşım... Ruhun yox idi, yaxşı oxumadın. Dedim ki, dedim, səsin düz deyil, ya da hissləndiriblər səni haradasa. Yox, ruhun yerində deyir. Dedim, zaman ki, müşahidə edin, nə dedi? Mən başqa şey yox, eləm, olaraq başqa şey çalır. Üzr istəyirəm. O qədər şirin gedir ki, söhbət adam istəmir ki, onu kəssin, orada doğrasın, orada qalsın. Amma bir pedaqoq kimi, azərbaycanlı kimi, mən öz milliliyimi azərbaycanlı olduğumun mənim borcumdur. Yəni, mənim öhdəmə düşübsə, mən bugün efirdə həm də aparıcı kimi burada iştirak edirəm. Və mənim borcumdur ki, yadımdan çıxartmayayım ki, mən azərbaycanlıyam. Mən burada olan milliliyə qədər, saca qədər, burada olan, görürsünüz ki, adicə elə bir şeylər olur ki, mətbəxtə. Yenə o milliliyi itirmirəm. O adət ənənə üzəriyə qədər saxlayıram, misal üçün, haradasa. Mən istəyirəm ki, bu gənc, bizim gənclər, bax, misal üçün deyə, hansı bir muğam oxuyan sənətkarımız, Dəl-dələ-dəyəy, axyər-həyəy, dəl-dələ-dəyəy, misal bunu deyib, bu lazımdırsa,
bu yine de deyilir mi? Yani demelisin mi bunu ya? Başka cürə deyersen onun yerine misal için. Demek olar mı misal için? Bu misal için bu frazanın bu şeyin yerine misal için. Neyse değişmek olar mı misal için? Değişirler, üzül istirəm. Siz onu gənc nesilə misal için necə çatdırırsınız, təqdimat eləyəndə? Ben Mehmet'le ben danışacağım. Buyur, sadece olarak Cavanşin mevzu olduğuna buyur, göre ben biraz mevzu biraz kabahat. Yok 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 fark yoktur. Sen sözünü söyle bir otur. Ümumiyyətlə Azərbaycan muğam ifaçılığı sənətinin tədris olunmasında Ustad-ı Əzəm Seyid Şuşinski ona ağa deyə müraciət ediblər. Seyid Şuşinskin çox böyük müstəsna xidməti olubdur və peşəkar musiqimizin banisi Dahi Üzeyir bəy də ağanı çağırıb muğamların lakanləşdirilməsində, yəni muğamlar biraz pərakəndəli olub, muğamda uzunluq olub müəyyən. Onları çərçivəyə salmaq üçün Seyid Şuşinskini dəvət edirik və bugün bizim tədrisdə və digər, mən Bülbül adına orta ixtisas musiqi məktəbində artıq 17-ci ilə keçir ki, üzr istəyirəm, böhürlərdən biraz böhür kim olmasın. Bilirəm, yəni, pedagoji fəaliyyətdəyəm, bizim musiqi məktəblərində və Asəf Zeynalı Musiqi Kollecində və Milli Konservatoriyada istərsə də Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində tədris olunan muğamlar vaxtı ilə Dahi Üzeyir bəylə Ustad-ı Əzəm Seyid Şuşinskinin çərçivə saldığı və proqramlaşdırdığı muğam əsasında o şöbələrlə dərs keçilir. Bax siz buyurursunuz ki, və Seyid Şuşinskinin çox böyük tələbələri olub, başda Allah can sağlığı versin, Əlbovan Məhzəd olsun. Üzr istəyirəm, misal üçün bunu sahib mən oxuyub, bunu o deyib, misal üçün. Ona gəlirəm, Sabir Bizeydurlar şad olsun, Can Ləkbərov, Allah rəhmət eləsin, Məhzəd Ustadlar. Bəli, bəli, Razı Şirov. Süleyman Abdullayev, bəli, Vahid Abdullayev, bəli, bunlar ağanın tələbələri olublar. Muğam... Əlbovan müəllim də ağanın tələbəsi olub, üzr istəyirəm, İslam Rzayev də. İslam Rzayev, Allah rəhmət eləsin. Zeynəb xanım da elə, Elmirə xanım da Allah canı sağlığı versin. Nəyə gətirirəm? Muğam ifaçılığında qadın ifaçılığı başqadır, kişilərin muğama yanaşması avazlarda başqadır. Rəhmətlik ağanın tələbəsi böyük pedagog idi, Nərman Əliyev, Azərbaycanımızın əməkdar müəllimidir. Çox böyük muğam bilicisidir, həm də gözəl insan idi, məkanı cənnət olsun inşallah. Dərsdə həmişə deyərdik ki, məsələn, siz avazını oxudunuz, Şahargah muğamının mayesinin son akordlarıdır. Ondan sonra yuxarı improvizasiya olunur. Məsələn, orada deyərdik ki, kişilərdə, məsələn, kişilər oxuyur, deyirdik, kişilər dəldələk deməlidir. Qadını qızlar isə yar yaraman, yar yaraman, belə olmalıdır. Mən çox üzr istəyirəm, elə bu məqamda lütfən gözəl səsləndirin. Daha sonra isə biz gözəl maraqlı söhbətləri edəcək burada Sahib bəy. Bəli, gözəl bir nəğmə çəkdir. Canlı canlı olaraq, amma ürəyiniz istəyir. Sevdiyiniz bir nəğmə olsun. Nə xoş duyal varasan, nazlı yar hərdən bir. Nə xoş duyarlar asan, nazlı yar hərdən bir. Sənin də dərdi bəyə sün açar hərdən bir. Məni bu dərdə salan, sən özün sənə edir bəyə. Məni bu dərdə salan, sən özün sənə idibər. Əlacım tez elə, qul nəzar hərdən bir. Gözüm qadasın alım, salmısan məni gözdən. Gözüm qadasın alım, salmısan məni gözdən. O qara gözlərilə qılışar hərdən bir. Thank you.
yaşasam sana zar her dem bir. Bu ahu gözlünü fayı kemerde salmak için. Bu ahu gözlünü fayı kemerde salmak için. Dedi gereği çıkasan sen şikar her dem bir aman. Şişesine bağlını gördüm. Naz eylemeyin ey, ey. Naz eylemeyin mülkülemin bağlını gördüm. Yel attı örpeğin üzünden halını gördüm. Hecer buymuş bilmem bu alem. Niye hece gitti? Efsus ki yârim, gece geldi gece gitti. Azrayam tar çalana, tar ver anam kurban tar çalana. Azrayam tar çalana, tar ver anam kurban tar çalana. Ay zaman şürmenim, seni benden ayran ürek parçalana. Ürek parçalana. Eman, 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 eman. Benim ibek yaylığım var. Görmağa gelin, güzel görmağa gelin. Benim ibek yaylığım var. Almağa gelin, güzel almağa gelin. Güzellere ben satarım. Almağa gelin, güzellere ben satarım. Almağa gelin, güzel. Və bax bu arxada gördüyünüz neon ışıqlar üçün mən Veko qrupa təşəkkür edirəm dostlar. Çox sağ olun. Əgər siz də evinizdə maraqlı neon ışıqlar istəyirsinizsə, o zaman Veko qrupa müraciət edin. Dostlarımız sizin üçün xüsusi neonlar hazırlayacaqlar. Minnətdaram sizə.
Sponsor Bay Niyam Salami Restoranı. Benim tenha gözelim, senin hasretin oldum. Benim tenha gözelim, senin hasretin oldum. Senin hasretin oldum. Bir hezin külay oldum, çırpındım saçlarından. Bir sebep ürey oldum, yandım bakışlarında. Bir hezin külay oldum, çırpındım saçlarında. Bir seven ürey oldum, yandım bakışlarında. Bir şemenli şişeydin, sen beni derdim soldun. Bir şemenli şişeydin, sen beni derdim soldun. Senin derdini çektim, özümün derdim oldum. Senin derdini çektim, özümün derdim oldum, derdim oldum. Senin derdini çektim, özümün derdim oldum. Senin derdini çektim, özümün derdim oldum, derdim oldum. Ah, benim tenha güzelim, senin hasretin oldum. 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 Senin hasretin oldum. Bir sema bulut idim, bir yağışlı su oldum. Ben sana ümit idim, bir şirin yuhun oldum. Bir sema bulut idim, bir yağışlı su oldum. Ben sana ümit idim, bir şirin yuhun oldum. Bir şemenli şişeydim, sen beni derdim soldun. Bir şemenli şişeydim, sen beni derdim soldun. Senin derdini çektim, özümün derdim oldum. Senin derdini çektim, özümün derdim oldum, derdim oldum. Senin derdini çektim, özümün derdim oldum. Senin derdini çektim, özümün derdim oldum, derdim oldum. Ah, benim tenha güzelim, senin hasretin oldum. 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 Senin hasretin oldum. Benim tenha güzelim. Bravo. Teşekkürler. Yaşa. Çok sağ olasınız. Özür istiyorum. Sözümün o düz noktasına düştü. Ne yok, son noktasına düştü neye göre? Bu mahnını başka diyesin ifaçılar da okuyor. Niyam canım ben... Buyur. Özür istiyorum. Buyurun. Ama indi ben dediğimin sözüne gelmeye gerek gençlerimize ve bizim genç nesile bu mahnını aksif var. Aksif, bəli. Bu var. Baba bununla yani siz yani ifa eləmişsiniz. Bu değişken ve sözümün nöqtəsi budur. Değişkenliği biraz bəli. Budur. Kim yeni, edib aranjman? Yeni oxumuşam bu mahnını. Heç bir ay olmaz. Musiqisi böyük bəstəkarımız Oktay Kazımovdur. Musiqisi, sözləri xalq şairi Vahid Əzizindir və ilk ifaçısı 1981-ci ildə sevimli ifaçımız, müğənnimiz Cavad Rəcəbovdur. Gülara xanım rəhmətliyin ansamblı ilə, Danuz instrumental ansamblı ilə ilk ifaçısı Cavad Rəcəbov olub 1981-ci ildə. Cavad Rəcəbov? Və mən Cavad müəllimə zəng elədim, izin istədim bir böyük kimi də, yəni ki ilk ifaçısı olduğu üçün o da böyük hörmət etiramla dedi ki, heç bir sevə-sevə belə salamlayıram efir vasitəsilə. Salamlayırıq biz də. Bir tamaşaçı kimi özüm üçün, bir ifaçı kimi, bir də gələn qonaqlar var. Və mən tamaşaçını allada bilmərəm. Mən üzr istəyirəm sözümə görə. Sizi bəlkə də allada bilərəm. Allah qarşısında mən yalan danışa bilmərəm. Nə var idi burada? Görün nələr yaradı. Bayaqdan və yaradıcı insansız. İndi görüm də siz buna. 6-7 dəqiqəm qaldı. 6-7 dəqiqə. Bizim Azərbaycanın Toz Qazax zonasındadır.
Əcəb yeməklər var. Yəni mən onun dadına baxmamışam hələ. Siz gələrsiniz Qazaxa inşallah kollektivimizlə. Təbii ki, Cavanşir müəllim bizdə nuş eləyibdi. Qazaq xəngəli, qurutdu xəngəl, cücəli. Bir gün mütləq gedərik. Bir gün mütləq. Cavanşir müəllim sizi gənclər də çox sevir. Sizi mən gənclərlə deyə tapa bilmirəm. Hə, doğrudan da. Və zaman-zaman Cavanşir müəllimin elə çıxışlar olur ki, bu çıxışlar həqiqətən də bir trend olur və bu çox sevilir. Daha xüsusilə, məsələn, bir zamanlar var idi, yaxşı elirsən, amma düz eləmirsən. Bir çox çıxışlarınız oldu. Bunlar necə olur ki, yaranır və bu çox popülərdir. Necə yaranır? Bilirsiniz, insan həyatda müəyyən bir dairədə hər kəsin öz dairəsi olur. Bəli. Cavanların da, orta yaşlıların da, yaşlılarını görsən ki, yığışırlar həyatda. Nərd oynayırlar, domino oynayırlar, yaşlı insanlar, təqaüddə olanlar, cavanlar, orta yaşlı insanlar. Biz görürsən ki, sahibdir mənə, başqa dostlarımız var ki, otururuq, çay içirik, dərdləşirik. Gənclər də, onların deyək, canlarında qanları qaynayır. O, siz gətiriniz o, yaxşı insanlarla düz eləmirsən məsələsinə. Mən orada bir çəkiliş idi, hansısa mağazin verilişi çəkirdi. Maşından söhbət gedirdi, belə elə, mənə dedilər ki, maşından gəldir. Mən deyim ki, sizə maşın lazımdır, sənət lazımdır. Dedilər ki, həm sənət lazımdır, həm də maşın lazımdır. Sənəti qoy o maşının içərisində, gəl çəkək səni. Nəysə, getdim, maşın diyanıb orada, məndən sorğu-sual aparırlar. İki dənə cavan uşaq gəldi. Onlar başa düşmürlər həyatı da, biz indi o həyatı dərk eləmişik, keçmişik, indi başqa zamandır. Əlində siqaret gəldi, bir əl cibində, sonra bir əs Bradiaqa da belə, yaxa baca açıq belə hələ. Qayıtdı ki, özü nə salam, nə kəlam, heç zat yox. Qayıtdı ki, bu maşın neçəyədir? Özü belə, bu maşın neçəyədir? Bilirsən, dodağın altında danışır, dişin dibində danışır. Bu maşın neçəyədir? Fikir vermədim, amma hələ bizim oxuyanlarımız da var, dişin dibində oxuyurlar, burun altında oxuyurlar, elə oxuyanlarımız da var. Biz örgəşmişik də elə adamlara. Bu bir dedi, fikir vermədim. İndi orada da çəkiliş gedir. Bu da başa düşmür axı ki, çəkiliş gedir. Mən də buna cavab verə bilməm. Gəldim, dedim, saxla bir də, gördüm, əsəbimə toxunur. Orada deyir, sözünü deyir. Yaxınlaşdım, dedim, qardaş, o nə istəyirsən? Qaq ki, bu maşın, əvvəl deyir, bu maşın neçə ilə gedir? Dedim, sən maşın sürə bilirsən, hə? Dedi ki, yox. Dedim, Allah qoysa, sürəndə biləcəksən maşından sürəti təxminən aşağı-yuxarı nə qədər olur. Sonra qalq ki, bu neçəyədir? Sonra mən buna gördüm ki, bu biləz xəyalı başqa cürdür. Dedim ki, adam özündən böyüklə danışanda siqareti ya gizlədər, ya da atar. Qalq ki, əşi, nə olar, ey siqaretdir də? Dedim, yox, burada heç zad olmaz. Burada sən mənlə danışsam. Nə tərdimişəm onu? Dedin, yaxşı eləyirsən. Yaxşı eləyirsən, amma düz eləmirsən. Amma düz eləmirsən. Və indi o uşaq böyümə, mənə o çox maraqlıdır, görəsən o harbamdır. Sizdən bir xaişim var, gəlin bura. Onu axtaram, tapa bilmirəm. Gəlmə, gəlin. Tapa bilmirəm. Mən müraciət eləyirəm. Bizə mütləq müraciət eləyirəm. Zəng eləsin, gəlsin, görüşək, elə verilişək. Burada sənətkarlar, sənətçilər var, dostlarım. İndişqadan zaddan quzudan gətirin ki, bir şey edin. Yox, bu da əladır. Yəni, mən bunu İndişqan əti biz hündüşkən əti yiyə bilərik, amma belə bu cür... Ya, elə onu deyirlər, deyir, əsas onları bilmirik. Bu delikatesdə onları görmürük. O hündüşkəni tapmaq, onları delikatesdə tapmaq çətindir. Ramin orucu ağzını suya axır, qoyaqsın. Ona görə sən işləyən restoranda qırğındır da. Deyə, buna bax. Bəli. Bəh. Yox, elə belə şey yox. O da üstünün dekorudur, gözəl fəhlə. Orada bunu siz yeməlisiniz, bunu siz üçün hazırlayıram ki, siz elə belə şey deyir. Maraqlıdır. Əminəm ki, dadı da elə. Əminəm sözü nədir? Bu tatsız ola bilməz axı. Mümkün deyil. Yox, indi mən bundan bir şey eləmişəm də. Yəni, mənim əlimə nə keçir uşaqla. Bilirsiniz də, reseptini də demir. Biri bəsdir, niyəm canım? Biri bəsdir, nə dəli? Reseptini də demir. Reseptini də heç vaxt demir. Deməz axı. Bəli. Mütləq mən də yiyəcəm. Bunu yeməmiş bilirəm ki, bu nədir. Yəni, bilmirəm, birinci dəfədir mən görürəm. Hələ deyən, hələ bıçağı verirəm, hələ deyən. Ancaq, mənə maraqlı bir dənə də şey var burada. Bir dənə maşıdır sən. Bir dənə, hə. Acaq, bu deyə, bu deyə bıçağı. Yox, bax, niyəm. Bunun,
kokusu vurdu, ləzzet elədim. Hani yememiş, mənə fırlatmak lazımdır. Yok, fırlatma. İndi yok, mənə bak bundan bir tane lazımdır, bundan. Nedir o? Bundan. O nədir hele? Hele onun... Onun hele, ondan da... Şey, anası, anası. Ondan da yani üstüne pomidoru koyduk. O şey lazım dedi. O kalodlu, bu qarəçi. Aa, o pişməmişdi. Yo, pişib, o da pişib, onun dadına bak. Hə. Bu kalodlu yiyə bilərsən, yəni soyuq kimi yiyə bilərsən, bunu isti yiyə bilərsən. Ancaq vilka ilə yiyir. Yo, vilka ilə yiyir. Hər şeyi koymuşum. İndən qoy, sənə də verim də, ağzını su yaxdı ki. Özümü saxlayın mənim. Belə bir hadisiyə düşmüş ha. Belə bir niyam yeməyi yeyirəm. Reseptini gətir, bu da ki mümkündür. Çörək olsa yox, resepti vermək əlin dadı başqa da Xacə Cavanşir müəllim. Resepti verdi. Bir az sonra Cavanşir müəllimdən çox gözəl bir ifa eşidəcəksiniz əziz tamaşaçılar. Tamam, qoy bunu yeyim, qurtarım, ifa zat bağlandırıram. Qoy bu düzdür, qoy bir dənə yeyim, mənə çatmayacaq. Rahat yeyin siz. Biz davam edəcəyik bir az sonra. Ən gözəl nəğmələr səslənəcək sizin üçün. Uzanıp kanlı canın orta yerinde bir taşa gözümün yaşını yüzdürürüm bir sara doğru yapacak hiçbir şey yok gibi gitmek istedi gitti hem ağlıyorum hem çok acı tek taraflı bitti pilotos lazım şimdi bana bir kürek bir kayık sulada birkaç şişe yağmur yer gök kırmızı söverim gelmişine geçmişine ayıp sayıp düşer üstüm akşamdan kalma sabah yıldızı ah İstanbul, İstanbul olalım. Hiç görmedim böyle keder. Geberiyorum aşkımdan. Kalmadı bende gururdan eser, eser. We.
eşkime inan. Yandırdın kalbimi ama, kaşları kama. Gel eşkime inan yar, sensiz yaşayabilmem. Ey sevgili canım, gel ehdime inan. Sevgilim, suçlu ben değilim. Dinle sevgilim, suçlu ben değilim. Anıları parçalayan, aşkımızı hiçe sayan, her şeyi bir anda yıkan, inan ki ben değilim. Anıları parçalayan, aşkımızı hiçe sayan, her şeyi bir anda yıkan, inan ki ben değilim. Bırakıp gidi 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 verdin sen beni bu ellerde. Eski bir eşya gibi fırlattın, attın yerlere. Bırakıp gidi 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 verdin sen beni bu ellerde. Eski bir eşya gibi fırlattın, attın. Derken sana çekip gitmedim. Ben istemedim, ayrılık istemedim. Dünyamı yıkıp giderken sana çekip gitme dedim. Allah cezanı vermesin yazık. Gidiyorum bütün aşklar yüreğimden. Gidiyorum kokun hala gözlerimde. Sana kokları bıraktım bir değil başlangıçlar. Of, bir kendim bir ben gidiyorum. Gidiyorum başlangıçlar, bir kendim bir ben gidiyorum. Rastlaşsa gözlerin yaşlı yavruna, suçunu başla sarıl boynuna. Biz bize yaşarken geldik oyuna. Eller kadir kıymet bilmiyor anne. Senin kadar kimse dar
için seni terk edip gittim. Vicdanıma bir son nacı çektim. Kendimi ben sana emanet ettim. Eller kadir kıymet bilmiyor anne. Senin kadar kimse sevmiyor anne. Biz bize yaşarken kadar kimse sevmiyor anne. Anne. Bravo. Bravo. Sağ ol Nihan. Bravo. Ey Allah. Bu ifadan sonra. Hem yemeğle bizi bağışlı insan aldı. Hem yemeğle bizi Fevziya belədin, həm də köyləldim, Nailə xanım yadıma düşdü. Demək, qurman qurman deyirdilər, əziz tamaşaçılar. Yox, mən dana bilmərəm, çünki musiqiçi həm də incəsənət insanıdır, incəsənət adamıdır. Musiqiçinin əlindən nə gəlmir ki? Musiqiçi tək qalır, musiqiçi gecə işlər görür. Bir dənə kalbasa ilə, səsislə, nə ilə? Qarın doyuzdurmazlar, yəni müğənni belə olmamalıdır. Müğənni yeməlidir, ona görə də. Bizim müğənnilərin arasında çoxları maşallah əl qabiliyyəti var. Amma bizim Qafqaz ölkəsi sayılanda dünyada İtalyan, Yapon, Fransız mətbəxi demək olar ki, çeşidinə görə Kitay, Çin, çox zəngindir. Dadlı yeməkləri də var. Amma bizim mətbəxin hər bir yeməyin öz qoxusu gəlir. Bilirsən ki, nə bişir? Bəli. Başqa bir aycan. Başqa bir ölkədə yemək hazırlananda onun dadının mən sizə deyim ki, qoxusunu bilmirsən ki. Nə ki, ancaq o yağ, bibər nəsə elə bir qoxu var. Görüntü. Başa düşdüm. Baharatların iyi qoxusu gəlir. Aycan. Deyirlər ki, çörək yemə. Dəfələrlə demişəm, çörək yeyin. Dədə babalarımız yəni binəy qədimdən çörək yeyə gəliblər. Yəni çörəyi öz mayası ilə hazırlayıblar. Onu ki belə Kubinkiyə gedib o təndir çörəyini almadın xaş-xaş üstündə. Onu ki iki yerə bölmədin. Arasına pendir. Toz qazaq pendirin onun arasına qoymadın. Motal. Bir dənə şirin çay. Diling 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 diling. Boboy da stəkanı sən yarısına qədər şəkər doldurub elə. Onu belə içmədin iki əlinə. Onun nə ləzzəti. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bugün proqramımıza qatıldınız. Sizinlə çox təşəkkür edirəm. Nəyə görə? Ahəng daşıdıq. Sən mən söhbəti eləmədik. Çox təşəkkür edirəm sizə ki, siz biz söhbəti burada etmədik. Cavanşir Məlmar da varsa bir böyüğümüz kimi, yaşda da, sənətdə də mənlə böyük. Sizə də təşəkkür edirik ki, o mədəniyyəti qoruyursunuz. Bəli, Cavanşir Məlim bizim dəyərlimizdir, əzlimizdir. Cavanşir Məlim, onu yədə biz çalışırıq ki, az danışırıq. Mən də elə təlim almışam, mən də elə tərbiyə görmüşəm. Və o tərbiyəni də mən göstərəndə mən ləzzət alıram. Bilirəm ki, bizim sənət adamları, məsəl üçün, bu günləri mən Niyamdan xüsusi ləzzət aldım. Həmçinin mən də, bəli, musiqiçilərimə çox təşəkkür edirəm. Sizə görə eləyirəm hər şey. Yemək hazırlayıram, dadlayıram ki, sizin üçün olsun, sizin üçün gözəl. Biz həm oxumaqla, həm də ki, yeməklə Fevziyab olduq. Bəli, dedik, bu bir başqa səhər olacaq. Bu günləri mən bu günü yaşadım. Artıq mənə bu bir üç gün, beş gün, bir həftə, on gün bəs eləyirəm. Çünki nəyə görə? Axı, çağırırsınız bəzi aparcılar var. Çağırırsınız, orada məhkəmə qurursunuz, qan qaraldırsınız. Hər müğənninin özünü sevəni var. Onun
Çıxırsan dükkana, bazara, ora, belə getmə də filan kəsin verişin. Niyə getməyim? Gedirəm. O filan kəs özünü elə aparsın ki, ona bir də gələk, iki də gələk, üç də gələk. Amma sözün düzün deyim, sözü kəsirəm, balla kəsir. Mən, əziz tamaşaçılar, deyirəm, çox yorğunam. Sizə deyim, özünüz də bilirsiniz ki, mən necə yorğun oluram. Burada veriş çəkiləndən sonra, buradan maşını sür, Novxanaya git, bir saat səhnə al, oradan yenə də yorğunluq. Mən bu yükü niyə götürmüşəm üzərimə? Mən də oturdum, televizora baxdım, ekrana baxdım, gördüm bəzi verilişlərdə mənə toxunan, bizə toxunan işlər baş verir. Və müğənni təzə mahnı oxuyub, sual verirəm, hara geçsin, neynəsin? Radyoda elə mahnılar var ki, qrup şəkilində gedir. Elə şey var ki, bu müğənni mahnısını çıxardıb YouTube-a qoyandan sonra bildi. Yəni, efirdə də olmalıdır, görünməlidir. Bəli. Ona görə də mən bu məsuliyyəti, siz bəylər, vallah deyirəm, alqışlayıram. Mən məsuliyyəti üzərimə götürdüm. Gördünüz, heç bir şey demərəm Allahın verdiği gözəl ruzula. Mən nə hazırladım sizlərə? Yəni, ona görə... Sözü tamamlayın, Cavanşı bəylim. O sizin sadəliyinizdir. Sənə şəxsən deyirəm. Can, teşekkür ederim. O, düz deyirəm. Mən səni tərifləməyə gəlməmişəm. Mən gəlmişəm verilişə. Mən verilişdən nə ləzzət almışam, nə görmüşəm, nə götürmüşəm sən, nə aparıram özümlə evə. Nə xoş qazansan. Mən onu deyirəm ki, mən gəldim ləzzət aldım. Mən gəldim sənət gördüm. Mən gəldim gözəl yemək yedim. Mən gəldim gözəl ifaçıları gördüm. Xoş rəftar gördük. Ləzzət elədi mənə. Bu verilişə məni nə vaxt çağırsalar, mən böyük məmnuniyyətə gəlir. Biz də elə deyirik. Bir də, verilişdən qabaq sahib müəllim balaca muğam oxudu. Gəldim qulağına dedim sahibim ki, dedim sahib, elə şey oxuyaq ki, səhər-səhər. Niyəm onu nətə eşit? Niyəm deyir, yo, elə bu lazımdır, bu lazımdır, bu lazımdır. Bax, görün, stimul verir, kömək verir. Həm də hər kəsin, üzr istəyirəm, qısa deyim, hər kəsimizin səhvi var. Çünki səhvin özü də bir məktəbdir. Mən özüm də səhv buraxa-buraxa gəlib və haradasa kiminsə qarşısında danışanda bir bağlaca dilim olur nəyə görə səhvlərimi təmizləyə bilmişəm, ələkdən keçirdə bilmişəm, böyük-kiçik bilmişik. Allah sizi kimi böyük qardaşları, sənətçiləri, Allah sizə can sağlığı versin. Mən çox təşəkkür edirəm. Sevə-sevə deyəndə ki, üzr istəyirəm yenə kəlməmə görə ki, heç vaxt mən sənətçini, sənətkarı tərəzəyə qoymadım yəni. Kimi çağırın, onu çağırmayın, yox bunu çağırın bununla. Elə bir şey yoxdur. Amma sizə xahiş edirəm ki, ahəng daşısın. Belə bir insanlar çağıraq ki, bizi ilə bir yerdə onlar da rahat olsunlar. Mən sizə iş mediyaya, Fəridə təşəkkür edirəm. Sizə təşəkkür edirəm. Hər neymət verirəmsə sizə. Halal, halal olsun. Alqışlayaq da maşallah. İki saat ya. Özgürlərinizi və sizi. Mən təşəkkür edirəm. Salamı bən. Niyam salami. Salamı bən. Çox bən giriş verək bir musiqi. Şənbə günü yenidən görüşmək ümidi ilə sizinlə sağollaşırıq və sonda əlbəttə Cavanşir müəllimin gözəl bir ifası ilə proqramımızı yekunlaşdıracaq. Bəli. Karşıdır dilo dilo yaylalar komşu kızını zapt eyle yaylalar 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 bizim oğlan aşıkdır dilo dilo yaylalar bizim oğlan aşıkdır dilo dilo yaylalar dilo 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 yaylalar
yaylalar. Dilo dilo dilo. Şimşir karşıdır, dilo dilo yaylalar. Yüküm şimşir karşıdır, dilo dilo yaylalar. Komşu kızını zapt eyle, yaylalar yaylalar, yaylalar yaylalar. Bizim oğlan aşıkıdır, dilo dilo yaylalar. Bizim oğlan aşıkıdır, dilo dilo yaylalar. Dilo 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 yaylalar, dilo dilo yaylalar. Dilo dilo yaylalar. Sponsor by Niyam Salami Restoranı.